bir yadı da istəmirəm. Ancaq mən əsas onun medallarına görə çox məraqlıyam. Deyirəm, balam əziyyət çəkib, döyüşüb, niyə ki medallarını almasam? Vayenli biletinə də onu vurublar. O 4 dənə medalı vayenli biletinə vurublar. Ancaq ikisini zülüm bali ilə almışıq davet. İkisi gəlmiş. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdən mən Şamimin sizinləyəm. Qonağım isə şəhid anası Bayramova Reyhandır. Reyhan xanım, sizin problemlərinizlə bağlı danışmağınızı istədiniz. Nədir probleminiz? Nədən narazısınız? Şəhid anası kimi nədən şikayətiniz var? Mən Cəlalın mamasıyam. Mənim şikayətim ondan ibarətdir ki, mənim oğlumun medallarını vermişlər. Bir il 8 aydır deyirlər ki, gələcək, veriləcək, vayan kamata da gedirəm. Mənim oğlumun medallarına bir xəbər mənə deyirlər. Mənim oğlum orada döyüşür, medalı ona ona medalım verir. O 2 dənə medalı da tay mübarizə ilə almışam. Hansı rayonun sakinsiz? Saatlının Çorku kəndi. Nə deyib vermirlər oğlumuzun medallarını? Bayan kamata da gedirəm, deyirlər ki, onun yadları gedir, nə bilim hələ düzüm qoşmayırlar da, sakin gəlib çıxmır hələ medallar. Özə Gəncəyə gedir. Bilirdim, ey neçənci yada gedib, yadımda qalmıq. Neçə dəfələrinə gedirəm bayan kamata, elə deyirlər ki, veriləcək, veriləcək, bir il 8 aydır verilmiş. Ümumiyyətlə, rayonumuzun müvafiq qurumlarının rəhbərləri sizə bir şəhid anası kimi necə hörmət göstərir, qayrı göstərir? Elə bizim o idarədə, Sarkını Çorku kəndinin idarəsində işləyənlər, bələdiyəsidir, kənd səviyyətidir. Onlara nə deyirik ki, məsələn, problemimiz budur, həll eləmək. Əsasda bələdiyə. Bələdiyədən yer istəyirəm, vermir. Deyir ki, gərək bu təsdiq oluna, nə bilim, nə olar. Vermir də, yer vermir. Bizə baxır. Başqa övladlarınız varmı? Hə, var, oğlum var. Bir də ki, onun evi barədə. Hələ hindiyə kimi, elə deyir, olunacaq, olunacaq. Rayona da gitmişim də, bu şəhidlərin hamısını ev verirəm. Elə deyirlər ki, olunacaq. Qaza da pul verirəm, işıqa da pul verirəm. Oğlumuzun ailəsi varmı? Hə, hə, yox, bunun yox, bu subay. Bu evin altında elə atası ilə mən yaşayacağım. Şəhid olan oğlumuzun ailəsi var mı? Yox, yox, subay. Başqa nə problemlərimiz sözümüz var? Valla kişi də, atası da başından udar keçirdi, gedədən sonra, yataq xəstəsində. Mən özümdə ikimizə 500 manat pensiya alıb. Heç dərmanlarımız altıra ki, ödəmişim. Bəs oğlumuza görə hər hansı dövlət bir yardım etmədi mi? 11 min manat pul ödənilməliydi? 11 min manat sifdə o bizə deyildi. Dedik ki, geçsin məzarın götürsünlər də, oran düzəltirsinlər. Hələ axırda gəldirər bizə deyilər ki, 2 min çatmır. Qapıdan heyvan satdım, ustanı pulum deyildi. Oğlunuzun məzarını götürməlidir. Hə, hə. Bax, qapıdan heyvan satdım, onu toy deyivarı deyə. Toyuna saxlamışdım. Verdim onu, o ustanı qılırmışdılar. Neçə dəfə də yalanın yaşat fondundan gəliblər, yazıblar, çöküblər, ay, televizor verəcək, ay, nə verəcək, elə o gidəndə gidib. Rayonun icra başçısına şəxsən müraciət etmişsinizmi? Neçə dəfələrlə, ya bu orada rayonda qazi təhrək mənim var, onu da yana getmişəm ki, mənim bu qalan oğlum var, pis vəziyyətdə yaşayır, sosial ala bilir. Ona görə getmişəm özüm. Demişəm, qardaş işləyir deyib Bakıda. Valla kiraya da tuta bilmir də. Öz əyninin qutqasını sərib simindir üstünə yatırdı. Pul qazanırdı, qardaşına da kömürdü. Onu da çıxdı, getdi, hökumət apardı. İndi qardaşı da qalıb tək. Bizi iki dənə xəstəyə baxır, mənə atasına. İşləyə də bilmir. Getdim, dedim ki, ona sosial düzəldi. Neçə olmasa, iki uşağı var. Sosial olsun. O da düzəlmə. Dedi ki, məşğulluqdan üç dənə heyvan vermişik. Getsin ondan sadəcə. O heyvanla, o, elə ona da pulla otar. Bizim pensiyamızı verir otar, verir o heyvana yedirsin. Bu nə işdir? Baxmırlar, ara deyir, baxmırlar.
Oğlunuzu heç hansısa televiziyada çəkiblərmi, bir şahid olaraq diqqət, hörmət göstərdilərmi? Çəkiblər deyəndə ilə 16 günündə pulla gətirdik Bakıda, Spesdə. Pulla çəkdilər? Gəldi çəkdik, pulla nenə pulu da verdim, nenə özümüz. Nə qədər pul verdiniz? 400 manat. Vay vay, sadəcə dəhşətdir. Verdim, ona görə demirəm, amma onu yaxşı ətraflı çəkərdi də. Biz heç 10 saniyə göstərmədi. Mən də deyirdim ki, onun heç olmasa ad günü çəkdi, işıqlandırıb. Başqa bir sözünüz var mı ana? Bax, bir demək istədiyiniz probleminiz var mı? Mən əsas heç o evi yadı da istəmirəm. Ancaq mən əsas onun medallarına görə çox məraqlıyam. Deyirəm, bala məziyyət çəkib, döyüşüb, niyə ki medallarını almasam? Vayenli biletinə də onu vurublar. O 4 dənə medalı vayenli biletinə vurublar. Ancaq ikisin zülüm bali ilə almışıq davi. İkisi gəlmiş. Biri 8 ay. Dövlət başçısına müraciət etmək istəyirsinizmi? Hə, hər yerə. Həm evi ilə bağlı, həm mənim vəziyyətimlə bağlı. Oğlumun elə pis vəziyyətdə yaşamağı ilə bağlı. Mənim özümü pensiyaya çıxartmır, xəstə adamım. Bir dənə o uşağın maaşı da bilmirəm, nə idi, onu verir ayda iki nəfərə. O da valla dərmanı çıxır. Nə qədər verirlər? İkimizə yoldaşımla mənə 500 manat, tərəmizə 250 manat. Mən də deyirəm, məni pensiyaya çıxartsalar da, xəstəlik. Qoy heç olmasa öz dərmanımı özüm ala bilir. İşi özü də ki, məsələn, qoca elə bir başından da udar keçir deyil, iş qüvvəsi yox. Sağ olun. Sağ olun, siz sağ olun.